dərslərdə niyə dərslik çatışmır? Rəqəmsal yayın bizə nə verəcək? Maşın sürməyi öyrənmək istəyirəm, necə öyrənə bilərəm? Bugün 3 adamdan birinin gözü zəifdir. Bu nədən qaynaqların? Bu il 4, 6 və 8-ci siniflər üçün 141 adda dərslik və metodik vəsait istifadəyə verilib. Buna baxmayaraq, hələ də dərslikləri pulla mağazadan alan şagirdlər var. Görəsən, bunun səbəbi nədir? Tamaşaçı soruşdu. Biz bilirik ki, bütün məktəblərdə dövlət kitab verir ki, uşaqlara pulsuz paylansın. Amma uşağım hələ də kitab ala bilməyir. Müəllimlər deyir ki, kitab yoxdur. Bilmək istəyirəm ki, məktəblərdə niyə dərslik çatışmır? Bunun obyektiv və subyektiv səbəbləri var. Obyektiv səbəbi odur ki, bir dərslik 4 ildən bir nəşr olunur. Çünki milyonla ki, çap olunur dərslik, onu hər il vəsait qoyub çap eləmək çətindir. Və dərslik elə yazılmalıdır ki, o ən azı 4 ilə yararlı olsun. Buna görə də 4 ildən bir çap olunur və çox yaxşı haldır ki, indi şagirdlərin sayı artır. Əgər keçən il birinci sinifə tutaq ki, 1 milyon ölkə üzrə şagird daxil olurdusa, indi artıq milyonu keçir. Və yaxud 4-cü sinifdə, 5-ci sinifdə hətta oxuyanların sayı belə digər regionlardan, ölkələrdən gələnlərin hesabına artır. Buna görə də dərslik tutaq ki, milyon yarım çap olunub və milyon yarım da 3 il, 4 il bundan qabaq gedib. Hər il dərslik fondu ki, yaradılır məktəbdə. Bu fond o dərslikləri yığır, yeni gələn şagirdlərə verir. Amma şagirdin sayı artanda, keçən il məktəbdə bir sinifdə 25 şagird vardı, bu il olub 35 şagirdə çatmır. O 5 şagirdin valideyni də məsələ qaldırır ki, niyə mənə çatmır. Əgər ilin əvvəlində, sentyabrın əvvəli demirəm, maydan üzü bəri yeni sinifə gələn dərslikləri məktəblərlə əlaqə saxlayıb, öz uşaqlarını o məktəbdə oxuyacaqlar, bilirlər ki, dərsliklər əldə eləmək üçün siyahıya salsalar və yeni deməli birinci sinifə gələn uşaqlar da əlbəttə biraz gec olur o məsələ. Hər halda birinci sinifə gələn uşaqlar üçün də dərsliklər gembol nəşr olunur. Yəni bunun üçün biraz valideynlərin özlərinin açıq gözlülüyü, irəli gedən düşünmələri lazımdır. İkincisi də əgər dərslik doğrudan da çatmırsa, onu əgər kimsə kserokopi eləyirsə, onu hər kəs də eləyə bilər. Amma o kserokopi keyfiyyət deyil də, təbii ki, keyfiyyət nəşriyyatın orijinal tam çap elədiyi kitabdır. Telekanallar rəqəmsal yayıma keçir. Rəqəmsal yayım bizə nə verəcək? Düşünürəm ki, rəqəmsala keçid kifayət qədər əhəmiyyətli bir məsələdir. Yəni, burada deyək ki, efirin keyfiyyəti dəyişəcək, yayımın keyfiyyəti kifayət qədər yaxşılaşacaq, əlavə imkanlar meydana gələcək. Məsələn, rəqəmsala keçən kimi tezlik, kifayət qədər məhdud olan tezlik resursları var. Yəni, təbiətin bizə bəxş etdiyi bir resursu ki, yayın bunun vasitəsində həyata keçirilir. Bu tezlik resursları boşalacaq, digər məqsədlər üçün istifadə etmək olacaqdır. Eyni zamanda rəqəmsala keçiddən sonra yayın vasitəsində bir proqram, bir kanal daxilində müxtəlif xidmətlər vermək olacaq. Multimedia xidmətlərdir, data xidmətlərdir və s. Yəni, rəqəmsala keçid kifayət qədər əhəmiyyətli və vacib məsələlərdən birisidir. Amma mən düşünürəm ki, burada bir qədər ehtiyatlı olmağa vadar edən məqamlar da var. Yəni, artıq hökumət dəqiq hesablayası məqam gəlib çatıbdır ki, bütün deyək ki, istifadəçilərin istifadə etdiyi televizorlar rəqəmsal yayımı tuta biləcəkmi? Mən hesab edirəm ki, kifayət qədər ölkədə hələlik avadanlıqlar, televizorlar var ki, bunlar rəqəmsal yayımı qəbul edə bilməyəcəklər. Biz rəqəmsal yayım müəyyən texnoloji parametrlər tələb edir televizorlardan ki, dekoder deyən avadanlıq quraşdırılmalıdır köhnə televizorlarda. Ona görə müraciət olmuş. Milli Televiziya Şurasının verdiyi açıqlamaya görə hökumət bu məsələni nəzərdən keçirirdi ki, rəqəmsal yayımı qəbul edə bilməyən ailələr üçün dekoderlərin verilməsinə köməklik göstərilməsi. Amma hələlik bu məsələ açıq qalır.
Ona görə mən hesab əgər ilin axırına qədər rəqəmsal yayıma keçid olacaqsa, mən hesab edirəm ki, bu astanlatlı ailələrin dekoderlər əldə olunmalı məsələsinə aydınlıq gətirilməlidir və hesab edirəm ki, köməkli göstərilməyə yaxşı olardır. Bugün 3 adamdan birinin gözü zəifdir. Bu nədən qaynaqlanır? Necə edə bilərik ki, bu aradan götürür? Göz problemi ümumiyyələ bütün dünyada çox alıbdır. İndi əhalinin 1/4 hissəsi miopiya dediyimiz uzaqdan görmənin zəifləməsindən əziyyət çəkir. Bu da müasir dövrdə kompüterizasiya, texnologiyaların inkişafı ilə bağlıdır. Çünki hər bir insan indi telefon, kompüter, planşetdən istifadə edir. Bu da istər-istəməz bizim gözlərimizin zəifləməsinə gətirib çıxarır. Yəni, bu tək Azərbaycan deyil, bütün dünyanın problemidir. Belə alimlər belə hesablayırlar ki, 2020-ci ilə dünya əhalisinin 1/3 bu xəstəlikdən əziyyət çəkəcək. Yəni, əgər vaxtında biz həll yolunu tapmasaq bu problemin, bu get-gedə artıma gətirib çıxardacaq. Uşaqlarımızın hansı rejimdə işləməklə, televizora, kompüterə, planşetə, telefona, neçə vaxt baxmağına nəzarət eləməliyik. Ən yaxşı halda 20 dəqiqədən bir hər bir uşaq fasilə verməlidir. Yəni, bu 30 dəqiqəyə qədər uzadıla bilər, amma ən yaxşı hal 20 dəqiqədən bir. Valideynlərə kompüterlərində 20 dəqiqədən bir kompüterin sönməsi üçün proqram qoyulması lazımdır. Müəllimlər nəzarəti artırmalıdırlar uşaqlara. Uşaq əgər lövhəni görmürsə, uşaq əgər gözlərin qıyıb lövhəyə baxırsa, bunu valideynin nəzərinə çatdırmaq lazımdır. Çünki bu uşaqların dərsə fəaliyyətində özünü bürüzə verir. Uşaqlar qiymətləri aşağı düşür, dərsləri zəifləyirlər. Bir də uşaqların daha çox havada oynamaqlarına, küçədə olmaqlarına daha çox nəzarət eləmək lazımdır. Uşaq çox uzağa baxmalıdır. Uşaq daim yaxına baxan zaman onların əzələlərində spazm baş verir. Yəni, uşaqda hər şey normal olsa belə spazm baş verir və bu, gələcəkdə qazanılmış miopiyaya gətirib çıxarır. Yəni, uşaq istər-istəməz eynək taxmalı olur. Maşın sürməyi öyrənmək istəyirəm. Necə öyrənə bilərəm? Çalışmaq lazımdır ki, elə maşın seçəsən ki, təlim maşından gedir. Həmin tipli maşın sürəcəksən. Məsəl üçün, mənim planlarımda bu dəqiqə odur ki, məsəl üçün, yekə cib maşını sürmək istəyənlər də mənim yanıma gəlir bu dəqiqə, məsələn, balaca maşını sürmək. Bu, haradasa, bu dərs prosesini uzadır. Çünki balaca maşını öyrəşir, böyük maşını sürmək çətindir. Bunun üstün nəriləri odur ki, təlim prosesi asanlaşır. Bu bir. İkinci, siz özünüz bilirsiniz ki, balaca maşını, texniki vəziyyətini yaxşı saxlamaq, böyük maşını saxlamaqdan qat-qat ucuzdur. Ona görə kim balaca maşını seçəcəksə, həm də ki, o puluna qənaət eləyəcək. Çünki həmin maşında məşğul olmağın qiyməti, kursun qiyməti ucuz olacaq. Bax, mənim ideyam belədir. Maşın sürməyi öyrənmək ilkin vərdişlərdən başlayır. Sizə bir sirr açım ki, yollarda o dəqiqə maşın sürməyi öyrətmək olmaz. İlkin vərdişlər yaxşı müəllim tərəfindən, xüsusi meydançalarda, bizdə də xüsusi meydançalar var ki, hansı ki bu işlə məşğul oluruq. Başqa maşınların bizə mane olmadığı yerdə ilkin vərdişlər başlayır. İlkin vərdişlərə daxildir. Maşını ehmallı yerindən tərpənmək, maşını ehmallı yerində saxlamaq. Bu da şəhərimizdə maşın çox olduğuna görə və sürücülərin çoxunun ara məsafəsi saxlamadığına görə əsas işlərdən biridir. Kəskin tormoz verən kimi arxadan maşına zərbə dəyə bilər. Bax, bunları öyrədirik. Ondan sonra dönmə işıqları ilə tələbə öyrənməlidir, necə işləməlidir. Yəni, hərəkətə başlayanda, hərəkəti qutaranda, dönməyə gedəndə və ilaxır. Bununla işləməlidir. Tələbəyə sakit bir şəraitdə, yolda yox, güzgülərlə işlətməyi öyrənməliyik. Bir sirr də ondan ibarətdir ki, güzgülərlə işləməyərək, güzgülərə baxmayan sürücü haradasa şəhərin mərkəzi küçəsində gözü bağlı halda, məsəl üçün, irəli gedən insana oxşur. Yəni, hər şeyə dəyə edə bilər,
Ona görə yaxşı müəllim həm də sürücünü tez, tələbəni tez-tez güzgülərə baxmaq öyrətməlidir. Bax, bütün bu ilkin vərdişləri öyrənəndən sonra, ondan sonra müəllimin iştirakı ilə yollara çıxmaq olar. Amma burada da bir sirr var. O dəqiqə ağır yollara getmək düzgün deyil. Çünki burada, siz necədir, tələbənin psixoloji deməli, amilləri də var, qorxu var. Onu yavaş-yavaş bu yollara öyrəşdirmək lazımdır. Velosiped sürücüsünün səki ilə hərəkət etməyə hüququ var? Bu suala cavabı növbəti buraxılışda eşidəcəksiniz. Sırada isə regionun cavabı olacaq. İzləyin.